Türk Dövlətləri Təşkilatı Dövlət Başçıları Şurasının Qəbələ sammiti tarixdə özünə məxsus yerə malik olacaq. Niyə mən belə düşünürəm? Çünki elə məsələlər müzakirə edildi və həm də Türk Dövlətləri Təşkilatının bundan sonraki fəaliyyətinin sanki bir yol xəritəsi çizildi. Və məlum oldu ki, bunu cənab prezident İlham Əliyev söylədi ki, bu təşkilata biz təkcə bir əməkdaşlıq platforması kimi yanaşmamalıyıq. Artıq onun inkişafının yeni bir mərhələsi başlayır. Bəli. Yeni mərhələnin özəlliyi ondadır ki, artıq Türk Dövlətləri Təşkilatı dünyanın geosiyasi mərkəzlərindən birinə çevrilməkdədir. Bəli. Bax, nəzərə alsaq ki, dünyada geosiyasi mərkəz olmaq çox böyük məna daşıyan, onun altında böyük yük var bu sözün altında. Və cənab prezidentin bu sözləri əslində həqiqəti ifadə edir. Çünki bu günləri Türk Dövlətləri Təşkilatına üzv olan dövlətlərin hamısının birlikdə ümumi daxili məhsulu 2,1 trilyon dollara gəlib çatıb. Çox böyük rəqəmdir. Siz təsəvvür edin ki, dünyada olan bütün ölkələrin hamısının ticarət dövriyyəsi 33 trilyondur. Amma bu 8 dövlətin üzv və müşahidəsi statusu olan dövlətlərin payı 1,2 trilyon dollardır. Əraziyə baxın. 4,8 deməli milyon kvadrat kilometr. Əhalisinə baxın. 180 milyon nəfər ötüb keçib. Doğrudan da bu faktlar çox böyük deməli bir potensial ifadə edir. Həm də 2024-cü ildə dünya iqtisadiyyatında cəmisi 3,2% artım qeydə alınıb. Amma Türk Dövlətləri Təşkilatının üzv olan ölkələrin iqtisadi artımı 5,2%-dir.